bir otaq yanıb, bir otaqla balkon yanmayıb, orada qalırlar. Mən qaldığım otaq yanıb, onlar qaldığı otaq yanmayıb. Sizin əşyalarınız yanıb orada? Bəli, hamısı əşyalarım yanıb orada, bəli. Siz ne hesab edirsiniz ki, bunlar yandırıblar? O balkondan ev görünürdü orada. Bunları çıxan balkondan, kandardan yanıb. Sənəb yoxdur ev necə yanıb? Ekspert rəyi var. Yoxdur. Ekspert rəyi var. Bəli, ekspert icra rəyi verdi. Fevqaladan gəlmiş. Bəli. Orada qısa qapanma ola bilməz. Çünki 2002 il bundan qabaq bunlar balkondan atılma otağını keçən qapanma olub. İşığı, işığı. Qısa qapanma olsa bunların evi yanardı. Bəli. Olub, qısa qapanma olub. Mikrofon ver, mikrofonu ver. Hə. Xeyr, İlgiz müəllim, mən o sözü deyirəm. Mən neçə illə işıq çəkib götürüb gəlib oran, Pirinoskaya gətirib gəlib. Orada da qapının ağzında bunu fevqaladə gəlib görüb. Bunu 15-ci bölmədən gələn Seydağa müəllim var orada. O da görüb. Aydındır. Bu məsələ bir sözüm ağzım. Aydın oldu. Hansı ağılsız evini yandırar? Mən ay sağ ol. Mən yaşadığım evini yandırar. Ay sağ ol. Mən bütün əşyalarımı, o bunun paltarını giyinirəm mən. Mən öz əşyam. Özə ki 8-də çıxmışam evdən. Aa, siz dediniz ki bu yandırır. Yoxsa siz deyirsiniz? Yox, bu deyir ki onlar yandırır. O qadın başda hava gəlib ki evini yandırsın. Öz evi də yanacaq. Öz evi yanacaq. Heç yox, evin otağı bir yanmır. Qısa qapanma. Görün bax kandardan yanıb. Orada qısa qapanma var kandarda. Baxın da kandardan yanıb. Orada qısa qapanma var kandarda. Kənardan yanmıb, Elgiz müəllim. Orada şəkil çəkilib. 15-ci bölmənin orada şəkil çəkib Seydağa müəllim. Orada qapı. Seydağa müəllim mən açıb da şəkildə telefonumda var. Biraz aralı orada. Mıxdan asılmış udinit olub. Orada mənim qutqalarım asılıb. Qısa qapanma olub orada. Qısa qapanmadan da yanıb. Bu bir. Aydındır. Bildik bunu.